Biraz Rusya-Ukrayna müharibəsi haqqında Yevgeni Prigojin, Wagner qrupunun rəhbəri və Putinin keçmiş şəxsi aşbazı maraqlı bir bəyanatla çıxış edib. Aprel ayının 15-də etmiş olduğu müraciətində o deyib ki, o Rusiya rəhbərliyini artıq güya bütün məqsədlərinə nail olduğunu elan etmək və müharibəni dayandırmağa çağırıb. Və o həmçinin yazır ki, əgər bundan əvvəl bir çoxları bu xüsusi əməliyyatla bağlı tərəddüdü vardısə, indisə artıq onun əleyhinədirlər. Sizcə bu bəyanat nədən xəbər verir və yerdə hansı vəziyyətin necə olmasının təzahürüdür? Demiz xanım, Wagner özəl silahlı dəstəsinin komandiri, sahibi Rogojinin çox ciddi bir bəyanatla çıxış etməsi və Rusiya rəhbərliyini Ukraynaya qarşı savaşı dayandırmağa çağırması çox ciddi hadisədir və çox ciddi mətləblərdən xəbər verir. Deməli, bu şəxs Wagner'in rəhbəri əslində Ukraynaya qarşı törədilən o müharibə cinayətlərində məsul olan şəxslərdən biridir. Amma hətta Prigojin özü də başa düşür ki, bu gedişlə Rusiyanı daha ciddi, negativ bir aqibət gözləyir. Əslində Prigojinin bu müraciəti, obrazlı desək, Rusiya dərin dövlətinin Rusiyanı daha ağır məqlubiyyətdən xilas etmək cəhətləri, təşəbbüsləridir. Və bu təsadüfi deyil. Bu yaxınlarda, deməli, Pentagonun sızdırılmış bir sıra gizli məlumatları, sirr olan məlumatları yayılmışdı və həmin o məlumatlarda da var idi ki, Rusiya baş qərargahının rəhbəri və deməli Təhlükəsizlik Şurasının katibi onlar demək istəyirlərmiş ki, Rusiya ordusu Ukraynadan çıxarılsın. Gerasimov və Patrushev. Gerasimov və Patrushev Rusiyada əslində güc strukturlarında ən samballı, ən təsirli adamlardır. Müdafiə naziri Şoygu var, amma onun əslində səlahiyyəti də, imkanları da siyasi fərmana bağlıdır. Putinin verdiyi səlahiyyətdir. Amma Gerasimov birbaşa generalitetin içindən gəlmiş və orduya gerçəkdən də rəhbərlik edən şəxsdir, baş qərargah rəisi. Patrushev isə, deməli, Təhlükəsizlik Şurasının katibi olaraq bütün güc strukturlarını, koordinasiyasını həyata keçirir və Pentagonun həmin o gizli məlumatlarına görə bu iki şəxs əsl güc strukturlarının güc sahibləri istəyirdilər ki, Rusiya ordusu Ukraynadan çıxsın. Və indi Prigojinin də analoji açıqlama verməsi göstərir ki, bu təsadüfi deyil. Deməli, bu əməliyyatlara hətta şəxsən rəhbərlik edən, yəni Rusiyanın güc strukturlarında ən böyük söz sahibi olan adamlar başa düşürlər ki, Rusiya Ukrayna ilə savaşda iflasa doğru gedir. Və bu adamların məqsədi Rusiyanı durdurmaqda Ukraynaya xidmət deyil, Qərbə xidmət deyil. Onlar Rusiyanı daha neqativ aqibətdən xilas eləmək istəyirlər. Onlar analiz edirlər. Onların əlində hər cür kəşfiyyat məlumatları var. Və onlar baxırlar ki, yaxşı bu savaş bu ildə, gələn ildə, illərlə davam eləsə, bu Rusiyaya nə vəd edir? Gəlin biz də azacıq, belə deyək, yuvarlaq bir analiz edək. İqtisadi baxımdan baxaq məsələyə. Ukraynanın iqtisadiyyatı xeyli dərəcədə dağılıb. Ümumi daxili məhsulda 30% azalıb, amma Ukraynanın arxasında çox böyük bir koalisiya var. Və bu koalisiya çox rahatlıqla 100 milyard dolların üzərində illik Ukraynaya yardım eləyə bilir. Hərbi və maliyyə yardımları. Deməli, Ukraynanın maddi baxımdan tükənmə riski yoxdur. Çünki onsuz da Qərb koalisiyasının himayəsi ilə təmin olunur və o Qərb koalisiyası üçün Ukraynaya lazım olan illik təqribən 100, 110, 120 milyard dollar heç bir şeydir. Onlar paylaşanda onların ümumi daxili məhsulunun, büdcəsinin çox cüzi bir hissəsi olur həmin o xərclər. Amma Rusiyada vəziyyət necədir? Rusiyada iqtisadiyyat tükənir, əziz həm vətənlər. Rusiya artıq trilyonlarla dollar pul itirib. Sanksiyaya məruz qalmaqla, ehtimal olunan gəlirdən məhrum edilməklə Rusiya trilyonlar itirir və itirməkdə davam edir.
Rusiyanın oligarkları, milyarderleri 100 milyardlarla içirir. Rusiyanın müəssisələri bağlanır. Rusiyada əsas iqtisadi sektorlar hamısı iflasa doğru gedir. Və nəhayət, Rus xalqı artıq itirməyə başlayıb. Siz elə son bir neçə həftədə Rusiya rublunun 30-40% dəyər itirdiyini gördük biz. Nə deməkdir bu? Əgər bir neçə həftənin ərzində Rusiya rublu 30-40% dəyərdən düşürsə, bilirsiniz bu nə deməkdir? Bu, Rus xalqının kasıblaması deməkdir. Bu, müharibənin artıq hesabının Rus xalqına kəsilməsi deməkdir. Rusiyanın artıq rezervləri də tükənir. Milli Rifah Fondunda bunların üst-üstə bir 155 milyard rezervləri var. Amma onun da əl çatanı, likvid deyirlər, əl çatan hissəsi 91-92 milyard dollardır. Cəmisi bu qədər. Bütün o yuanları, qızıl imkanları, bu günləri büdcəyə transfer edə biləcək əl çatan, o türklər sıcaq para deyirlər, o şəkildə olan imkanları bunların 90-92 milyard arasıdır. Bu nə puldur ki? İndi siz təsəvvür edin, cəmi 3 ayın ərzində artıq Rusiya büdcəsində 30 milyard dollarlıq bir boşluq yaranıb, kəsir yaranıb. Təkcə 3 ayın ərzində. Yəni o Milli Rifah Fondunda Rusiyanın olan o ki rezervlər var, son rezervlər. Onlar indi bu ilə çatsın, bax belə qənaətlə işləsinlər, gələn ilin bir yarısına qədər çatsın. Sonra nə olacaq? Sonra artıq Rusiyanın rezervləri tükənir. Hə, düşünürlər ki, dövlət borclarını artırsınlar. Dövlət borclarını artırmaq planları var. Şirkətlərin pullarını əlindən almaq planları var. Vətəndaşlara əllərindən pulları müxtəlif üsullarla almaq planları var. Bu yolla da bir 6 ay, 1 il də getsinlər. Sonra deməli bu savaş Rusiyanın dövlətini, zənginlərini, iri burjuaziyasını, orta burjuaziyasını və bütövlükdə xalqını müflis edir. Və savaşın sonunda nə olacaq? Rusiya müflis vəziyyətdə bu savaşdan çıxacaq, üstəlik sanksiyalar da davam edəcək, üstəlik Ukraynanın bərpasına görə də Rusiyanın üzərinə 100 milyard dollarlarla cərimə qoyulacaq. Baxın, budur perspektiv. Və Prigojin və bir digərləri bunu fikirləşirlər. Bəs hərbi baxımdan necədir vəziyyət? Rusiyanın şansı varmı vəziyyəti öz xeyrinə dəyişməyə? Siz təsəvvür edin ki, ötən ilin yayından başlayaraq Rusiya silahlı qüvvələri bu sentyabr ayında da səfərbərlik eləyiblər, 300 min adam toplayıblar, bütün o köhnə tankları, BMP-ləri hamısını təmir eləyib cəhdiyə göndərirlər və keçən ilin yayından başlayaraq Bahmut uğrunda savaşırlar. Hələ də Bahmutu işğal edə bilməyiblər. Bahmut nədir? Cəmi savaşdan əvvəl 70 min adamın yaşadığı bir şəhər. Allah iraq eləsin. Məsələn, bizim bir Şirvan kimi bir şəhər, Mingəçevir kimi bir şəhər, çox böyük bir şəhər deyil yəni. Və belə bir şəhəri bir ilə yaxındır, 9 aydır ki, Rusiya işğal edə bilmir. Hansı Rusiya? Varşavanı neçə günə alacağının planını quran, nə bilim, Berlinə tanklarının üçünə gedib çatacağı ilə dünyanı təhdid edən, Baltikyanı, Respublikaları, Finlandiyanı elə gün başa çatmamış gedib tanklar mərkəzdə duracaq deyə yeşə-yeşə danışan. Rusiya, təsəvvür edin, bir dənə 70 min əhalisi vaxtilə olmuş, yəni cəmi şəhərdə onlarla hündür mərtəbəli bina var. Belə bir şəhəri 9 aydır işğal edib başa çatdıra bilmir. Hələ də o şəhərin qərb hissəsində yüksəkliklər hələ də Ukraynanın nəzarətindədir. Və bütün resurslardan istifadə olunub. Hələ Ukrayna Avropa ölkələrində təlim görmüş hərbçilərindən istifadə eləmir. Hələ Ukrayna qərbdən aldığı silahlardan istifadə eləmir. Bunu elə əvvəlki köhnə Ukrayna silahları ilə və Ukrayna ordusunun qalıqları ilə müdafiə edirlər hələ. Və bu müdafiə döyüşlərində beynəlxalq kəşfiyyat qurumları da təsdiq edir ki, 1-5-ə nisbətində Rusiyaya itki verdirirlər. Baxın, hələ deməli Bahmutda heç bir qərb texnikasından istifadə olunmur. Yəni tanklar, BMP-lər və digərlər, hücum silahları, aviasiyası yoxdur bunların heç biri. Və həmin NATO təlimi görmüş korpusların hərbçiləri də yoxdur. 1-5-ə nisbətində Rusiyaya itki verdirirlər. İndi yaxşı, bir aya uzağı Ukraynanın vəd olunan əks hücumu başlayacaq. 12 briqadadan söhbət gedir. Azı 40 min nəfər NATO standartları ilə hazırlanmış hərbçidən söhbət gedir. Və onların sərəncamında minin üzərində qərb hərbi texnikası olacaq. Ən qərbin yaxşı tankları, BMP-ləri, BTR-ləri,
Hətta onların aviasiyası da olacaq. Yəni Rusiya aviasiyası ilə müqayisə ola bilməz. Onlarla MiG-29-lar olacaq Ukraynanın əlində. Amma həmin o onlarla MiG-29 belə məhdud bir cəbhə xəttində cəbhənin yarılmağına kifayət eləyəcək. Necə? Onlar deməli həmin o MiG-29-lara Amerikan raketlərini atmaq imkanları yaradılır, quraşdırılır və onlar cəbhə xəttinin dərinliklərindəki hava hücumundan müdafiə sistemlərini sıradan çıxaracaqlar, Ukrayna ordusunun hücumu üçün zəmin yaratmış olacaqlar. Beləliklə, heç ruslar özləri də şübhə eləmirlər ki, Ukrayna əks hücuma başlayanda, elə həmin Prigojinin bu yazısında da göstərilir ki, onlar böyük bir ehtimalla uğur qazanacaqlar. Və həmin uğurdan sonra Rusiya ordusunda demoralizasiya artacaq. Baxın, birdən-birə özünü dünyanın ikinci ordusu hesab edən, bəziləri hətta birinci sayan bir ordunun zabiti, hərbçisi görür ki, üzərinə dünənə qədər saymadığı Ukrayna müasir silahlarla gəlir və bu onun qarşısına heç nə qoya bilmir, qaçmaqdan başqa çarəsi yoxdur. Dünənə qədər bəhbəhlə təbliğ elədikləri, o qazandıqları, əldə elədikləri, işğal elədikləri, torpaqları verirlər və nə olacaq sonra? Bu yaz-yay hücumundan sonra Ukrayna hətta Kırım'ı azad eləyə bilməyəcəksə də, Kırım faktiki ateş nöqtəsinə çevriləcək. Baxın, indi silahlar baxımından perspektivə bax. Silahlar baxımından Ukrayna indi bu mərhələdə artıq ciddi silahlar alır. 14 aydır demək olar ki, savaş gedir. Hələ indi Ukrayna, hələ də istifadə eləməyib, hələ indi yüzlərlə müasir tank, BMP və digər müasir silahlar ona gəlib çıxır. Hələ indi, indiyə qədər əldə olunmuş uğurlar keçmiş Ukrayna silahları ilə əsasən əldə olunub və uzaqbaşı HIMARS-lərin və digər bir sıra silahların hesabına. İndi gəlir bu, amma hələ də hamısı deyil. Ən qüdrətli silahlar hələ qarşıdadır. Məsələn, artıq ABŞ razılaşıb 150 kilometrlik məsafəni vuracaq dəqiq bombalar veriləcək Ukraynaya. Amma onların gəlib çıxmağı, əgər onu tezləşdirsələr, bəlkə bu əməliyyatlara gəlib çatdı. Amma gəlib çatmasa hətta faizə gəlib çatacaq. Nə deməkdir bu? Bu günləri Ukrayna HIMARS-lər vasitəsilə 70-80 kilometr cəbhə xəttində heç yerdə ruslara imkan vermir ki, ambarlar düzəltsinlər, qərargah mərkəzləri ziyaratsınlar. Hamısını HIMARS-lər vurub sıradan çıxardır. İndi bu 150 kilometrlik məsafəni vuracaq dəqiq bombalar artıq cəbhə xəttinin 150 kilometr radiusunda hər yeri Ukrayna ordusunun əhatə dairəsinə salacaq. Və o cümlədən Kırımda artıq Ukrayna ordusunun əli çatmayan yer qalmayacaq. Təsəvvür edirsiniz, nə deməkdir bu? Hal-hazırda artıq neçə müddətdir ki, Ukraynaya müasir qərb qırıcı təyyarələrinin verilməsi müzakirə mövzusudur. Və çox ciddi, yüksək səviyyədə bu müzakirə olunur. Və əgər Ukraynanın pilotları buna hazırlanırsa, deməli, həmin o müasir qırıcıların, F-15-ləri, F-16-ların digərlərinin Ukraynaya verilməsi də zaman məsələsidir. Və nəhayət, Ukrayna ordusu üçün NATO standartlarında hərbçilərin yetişdirilməsi artıq keçib konveyer üsuluna. Deməli, müharibənin uzanması nəyə gətirib çıxardı? Qərbin həm hərbi sənaye kompleksi artıq başlayıb mütəmadi olaraq silahların istehsalını bərpa eləməyə. Məsələn, Ukraynaya çox lazım olan həmin o 155 mm-lik artilleriya mərmiləri ilə bağlı artıq nə qədər zavodda iş başlanıb. Konsorsium yaradıb Avropa Birliyi, ABŞ, xaricdən alırlar, daxildə istehsalı artırırlar, başqa vacib silahların istehsalı bərpa olunub və üstəlik hər ay 10 minlərlə Ukraynaya, Ukrayna hərbçisinə təlim verəcək təlim mərkəzləri qurulub. Böyük Britaniyadan Polşaya qədər hər yerdə. Yəni, məsələn, indi 40 min nəfər qərb təlimi görmüş o 9 briqadanın hərbçiləri gəlib ki, yerləşirlər artıq Ukraynaya və hücum mövqeyi tuturlar. Bu demək deyil ki, həmin təlim mərkəzləri artıq boş qaldı. Xeyr, onlar indi növbəti payız əks hücumu üçün də başlayıblar yeni çağırışçıları, Ukraynadan gələn çağırışçıları təlim verməyə. Yəni, konveyr işləməyə başlayıb və beləliklə, Prigojin, Gerasimov və başqaları oturub fikirləşirlər. Yaxşı, bu zaman bizə necə bir uğur gətirə bilər axı? Biz dünyada təklənmişik. Gör, ölkə nə günə qalıb ki, bu günləri Belarusdan və İrandan başqa heç yerdən dəstək ala bilmir. Real olaraq hərbi dəstək ancaq əsasən bu iki ölkədən alır. Onlar özləri hansı qüdrətin sahibidir ki, Rusiyanı labid məğlubiyyətdən qurtarsınlar?
İqtisadi baxımdan ölkə tam sıxışdırılıb. Hələ indi ikinci dərəcəli sanksiyalar gəlir ki, kimlər ki dünənə qədər kömək edirdilər Rusiyaya sanksiyalardan yayınmağa, onlara qarşı da sanksiyalar gəlir. Deməli, iqtisadiyyat tənəzzülə gedəcək. Hərbi baxımdan mövqelər gündən günə əriyəcək. Perspektiv olaraq Ukrayna ordusu daha da güclənəcək. Rusiya ordusu bu məğlubiyyətin təsiri altında demoralizə olunacaq və Prigojinin də dediyi kimi hamısının qorxduğu sosial partlayış yaxınlaşacaq. Ona görə də bugün əslində Prigojinin bu açıqlaması Rusiyanı xilas etmək cəhdidir. Rusiyanı gözləyən o böyük məğlubiyyətdən xilas eləmək cəhdidir. Və gerçəkdən də bir gerçək Rus vətənpərvəri üçün müharibəni nə qədər tez durdursan, o qədər Rusiya üçün xeyir olacaq. Baxın, məsələn, bu bir il, iki aydakı Rusiyaya vurulmuş zərər, misal üçün belə deyək də, dəqiq hesablamalar əlinin altında yoxdur. Amma məsələn, 5-10 il ərzində kompensasiya oluna bilər. Yəni, müharibədən əvvəlki vəziyyəti Rusiya bərpa edə bilər. Daha bir il vuruşsalar, ondan sonra bəlkə 10-15 il lazım olacaq. Daha bir ildə müqamət göstərsə Rusiya, yəni bütün o resurslarının son hamısını səfərbər eləsə, ordusunu da axıra qədər tükətsə, raketini də, bütün texnologiyalarını da axıra qədər tükətsə, iqtisadiyyatını da, xalqını da, o zaman Rusiyanın bərpası üçün bir də gördüyün 15-20 il və daha artıq vaxt lazım oldu. Ona görə də gerçək Rusiya vətənpərvərləri hökumətlərinə təzyiq edib, onu durdurmaq istəyirlərsə bu savaşı, bu düzgün yanaşmadır. Amma burada başqa bir məsələ var ki, Ukrayna buna imkan verərmi? Tutaq ki, bugün Ukraynanın əks hücumu başlanmadan Rusiya, tutaq ki, Putin razılaşdı Prigojinin açıqlaması ilə dedi, yaxşı, çıxırıq. Ukraynadan daha doğrusu dayandırırıq. Necə dayandıracaqsan? O torpaqları verməlisən. O torpaqları verməsən, Ukrayna əl çəkməyəcək. Ukrayna xalqı bu qədər itkilərdən sonra və özü də artıq o qələbənin hiss eləyəndən sonra nəyə görə razılaşsın ki, indiki status-quo dayansın? Laçabahları Putin desin ki, yaxşı, mən atəşkəs elan edirəm, durduram müharibəni. Bəs o biri tərəf durduracaqmı? O biri tərəf razılaşacaqmı ki, sən Xersonu, Zaporojeni, Donetski, Luganski, Kırımı işğalda saxlayasan və deyəsən ki, indi yaxşı dayandıq, müharibəyə dayandırırıq. Elə şey yoxdur. Ona görə də əziz həmvətənlər, bu nə demək? Bu deməkdir ki, Prigojinin bu açıqlaması, bu agoniyadır. Bu artıq Rusiya dövlət rəhbərliyində, ordu rəhbərliyində məğlubiyyətin ayaq səslərinin eşidildiyinin etirafıdır. Rusiyanın bu labid məğlubiyyətdən xilas etmə potensialının olmadığının etirafıdır. Müharibə uzandıqca Rusiyanın qarşısına çıxacaq sülh planının hər uzanan aya görə daha da pisləşəcəyinin etirafıdır. Və bu bütövlükdə Ukrayna xalqının və qərb dünyasının Ukraynaya dəstək verən bütün o azadlıq sevər qüvvələrin hamısının haqq elədiyi uğuru qazanacağının etirafıdır. Və bu Rusiyadakı avtoritar rejimin, dünyadakı bütün o avtoritar rejimlərin atası olan, himayədarı olan, beynəlxalq avtoritarizmin mərkəzi olan Rusiya avtoritarizminin çöküşünün labüd olduğunun ən yüksək səviyyədə etirafıdır.